Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanlı aktrisa Türkiyədə qəzaya düşdü. Türkiyədə populyarlaşan Azərbaycanlı aktrisa Nəsrin Cavadzadə sponsor firmanın verdiyi avtomobillə qəzə keçirib. Hadisədən sonra xəstəxanaya aparılan sənətçinin vəziyyətinin yaxşı olduğu bildirilib. Sponsor şirkətə zəng edərək vəziyyəti izah edən Nəsrinə firma tərəfindən yeni maşın verilib.